Zərifə Əliyeva 1923-cü il aprelin 28-də Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Şahtaxtı kəndində dünyaya göz açıb. Atası Əziz Əliyev bir çox mühüm vəzifələrdə, o cümlədən rektor, nazir, Mərkəzi Komitənin katibi, Azərbaycan SSR Nazirlər Soveti sədrinin birinci müavini kimi mühüm vəzifələrdə çalışıb. Onun enişli yoxuşlu həyat yolu övladları üçün əsl məktəbidir. Belə bir ailədə böyüyən Zərifə xanım təbii ki, zəhmətsevərliyi, məsuliyyəti, xeyirxahlığı, nəcibliyi ilə başqalarından seçilirdi. O 1942-ci ildə Azərbaycan Tibb İnstitutunun müalicə profilaktika fakültəsinə qəbul olub və institutu əla qiymətlərlə bitirib. 1940-1950-ci illərdə Azərbaycanda göz xəstəlikləri, o cümlədən traxoma geniş yayılmışdı. İnsanlara bu xəstəlikdən xilas etmək, səmərəli müalicə metodlarını və profilaktik tədbirləri işləyib hazırlamaq lazım idi. Zərifə Əliyeva belə bir vaxtda Moskvadan vətənə qayıdır və 1949-cu ildə Azərbaycan Elmi Tədqiqat Göz Xəstəlikləri İnstitutunda elmi işçi vəzifəsində çalışmağa başlayır. 1967-ci ildə fəaliyyətini Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun Oftalmologiya kafedrasında davam etdirən Zərifə Əliyeva burada dosent, professor, kafedra müdiri vəzifələrinə də yüksəlir, oftalmologiyanın aktual problemləri ilə bağlı tədqiqatlar aparır. Bu problemlər arasında diaqnostika, qlaukomanın və görmə orqanının iltihabının müalicəsi xüsusi yer tutur. Oftalmoloq alimin uzun illər apardığı tədqiqatlara nəticələri şin istehsalında gözün peşə patologiyası, xroniki yod intoksikasiyası zamanı oftalmologiya və yod sənayesində gözün peşə xəstəliyinin profilaktikası kimi dəyərli monoqrafiyalarda əksini tapıb. Zərifə xanımın rəhbərliyi və qayğısı ilə həmin illərdə gənc həkim oftalmoloqların böyük bir nəsli yetişmişdi. Azərbaycan oftalmologiya elmini dünyada tanıdan Zərifə Əliyevanın açdığı yol ildən ilə genişlənir, zəngin, irsi pedaqoji fəaliyyəti dönə-dönə araşdırılır, öyrənilir və neçə-neçə tədqiqat əsərinin mövzusuna çevrilir. Zərifə xanım həyatı daim mübarizələrdə keçən Ulu Öndər Heydər Əliyevin ömür gün yoldaşı idi. Həyat yollarında daim birgə addımlayır. Çətinliklərə birgəsinə gəlirdilər. Ulu Öndər deyirdi, o mənə sadəcə ömür gün yoldaşı deyildi, o mənə dost, dayaq idi. İşimin çətin olduğu bütün dövrlərdə ailəm haqqında çox rahat düşünürdüm. Çünki mənim Zərifə Əliyeva kimi sədaqətli, cəfakeş, fədakar ana olan ömür gün yoldaşım var idi. Zərifə xanımı xatırlamaq üçün, bəlkə mənim üçün daha da təsirlidir. Çünki Zərifə xanım mənim həyat yoldaşımdır. Və bəlkə də mənim qədər onu tanıyan, mənim qədər onu hiss edən adam olmuyordu. Hətta onun valideynləri də bəlkə onu təbidir ki, bəsləyiblər, böyüdüblər, təhsil veriblər, ona həyat veriblər. Ancaq mən onunla həyat qurandan sonra bircə yaşadığımız evində təbidir ki, mənim fikirlərim bütün onun haqqında deyilənlərdən daha da genişdir. Ailənin yükünü zərif çiyinlərində mətanətlə daşıyan Zərifə xanım vətənə layiqli övladlar bəxş edib. Bu məqamda Prezident İlham Əliyevin bir fikrini xatırlatmaq yerinə düşər. Hər bir insan üçün onun valideynləri, onun anası əzizdir, müqəddəsdir. Bu da təbiidir. Hər bir insan öz doğmalarını öz qəlbində yaşadır. Mən çox xoşbəxtəm ki, Zərifə xanım kimi anam olmuşdur. Zərifə xanım insanların gözlərinə nur bəxş etmiş həkim oftalmoloq, vətənpərvər alim, xeyirxah insan və əlbəttə ki, Azərbaycan qadınının mücəssəməsi olaraq sədaqətli ömür gün yoldaşı, cəfakeş ana kimi bugün xatirələrdə yaşayır.